وَقُلْ جَاءَ الْحَقُّ وَزَهَقَ الْبَاطِلُ اِنَّ الْبَاطِلَ كَانَ زَهُوقًا. Ehl-i Sünnet ve Cemaat etikadına göre Allah subhanahu teala haklıdır. Ehl-i Sünnet ve Cemaat icma eylemişti ki Allah göğde erşin üzerindedir. Er-Rahmanu alel arşi istava. Rahman erşin üzerine istiva etti, yükseldi. Ve Kur'an-ı Kerim'de 7 yerde Allah'ın erşin üzerinde olmağı açık aşkar gelir. Təvilə heç ehtimal yoxdur. Ve bu sahabelerin icmasıdır. Tabiyenlerin icmasıdır. Ve 4 imamın, 4 məzhəbin Hənəfi, Şafi, Hənbəli, Maliki icmasıdır bu əqidə. Ve sələflərdən kimsə Allah'ın ərşinin üzərində olmasını inkar eləmiyib və yaxud təvil eləmiyib. Sələflərdən, sahabelerden ve tabiyenlerden. Ve Allah'ın göyde olmasının inkarı, tevili cehmiyeler meydana gelen günden ileri gelir. Cehmi bin Safvan ve onun şeyhi olan Ca'd bin Dirham'ın dövründen bu tarafa. Ve bu daha da genişlenir Abbasilerin hilafeti dövründe, 5. veya 6. halife Me'mun'un dövründe Yunan kitaplar, hansı ki tercüme olunur Arap diline, ondan sonra bu felsefe batil mentiq ucubatından sifat ayetleri təvil olunur. Müəyyən bəhanələrlə. Deməli, sələflərin dönemində, sahabələrin və tabiyinlərin və onların tabiyinlərin dövründə heç bir sifat ayeti təvil olunmur. Cəhmiyyələr firqəsi ortaya çıxdıqdan sonra, mu'təzilələr ortaya çıxdıqdan sonra bu batil əqidə ortaya gəlir və burada xurafi-xurafi əqidələr ortaya çıxır. Bəzilər deyir ki, Allah hər yerdədir. Bəzilər deyir, nə göydə deyil, nə göydən xaricdə deyil, nə yerdə deyil, bu tamamilə inkardır və bu küfür olan sözlər mən nəql eləmək istəmirəm. Lakin Əhl-i Sünnet və Cemaat etiqadı hansı ki onun üzərinə icma olmuşdur, Allah göydədir və ərşin üzərindədir və Allahın həddi və hududu yoxdur, əzəlidir və əbədidir. Əzəlidir nədir, əvvəli yoxdur, əbədidir nədir, sonu yoxdur. Allah alim.